Salyan rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində rayon ərazisində narkotik vasitələrinin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə şöbə əməkdaşlarının keçirdiyi tədbirlər nəticəsində rayonun Kərimbəyli kənd sakini əvvəllər də narkotiklərə görə məhkum olunmuş Eldar Səmədov saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı narkotik maddə olan heroin və psixoterapevt maddə metafetamin aşkarlanıb. Əməliyyat tədbirlərinin davamı olaraq Eldar Səmədovun yaşadığı ünvana keçirilən baxış zamanı isə yarımçıq tikilidən 1 kiloqramdan artıq marixuana aşkar olunaraq götürülüb. Faktla bağlı Salyan rayon polis şöbəsinin istintak bölməsində cinayət işi başlanılıb. Araşdırma davam etdirilir.